O dərdli uşağın göz yaşı için. Leyla Əliyeva. O dərdli uşağın göz yaşı için. Bombalar səs-səsə veriblər yenə. Vətənin bağrından qan axır indi. Düşmən gölləsinə tuş gələn əskər. Yaran qəlbin qədər dərin, dərindir. Ağlayır bir ata itirmiş uşaq. Ağlayır göylərdə günəş də bugün. Eldikcə savaşa hazırıq vətən. O dərdli uşağın göz yaşı üçün. Bir gün qayıdacaq yerinə hər şey. Bir gün sevinəcək bu yurt, bu ocaq. Ancaq o atanın üstü qucağı. Bir də o uşağa açılmayacaq. Elimiz qələbə sorağı gözlər. Gözləri yoldadır, qulağı səsdə. Analar əlini qoyub and içir. Oğul itkisinin ağrısı üstə. Gün gələr, o zəfər xəbəri gələr. Öpər igidlərin baş daşlarını. Ata diskili ilə qovrulan uşaq dəfn eylər gözündə göz yaşlarını. Ata diskili ilə qovrulan uşaq dəfn eylər gözündə göz yaşlarını.